Qax şəhəri İlqar Məmmədov adına 398 nömrəli tam orta məktəbin 5 sinif şagirdi Abbasov Arslan. Bugünkü video çarxımız Ümumili liderimiz Heydər Əliyevə aiddir. Mayın 10-u 1923-cü ilin möcüzəsi Heydər Əliyevə. Heydər Əliyevin anası İzzət xanım və atası Əli Rıza bəy olmuşdur. Onlar həmişə istəmişdilər ki, Heydər Əliyev ucu-ucu zirvələrdə olsun. Onların istəkləri də yerinə yetmişdi. Və biz buna görə də fəxr edirik ki, bizim belə ümumi liderimiz olub. İndi səslərdim ki, şeymə keçim. Bilirəm ki, dünənimiz bu günün keçmişi deyil. Hər dövrdə bir şəxsiyyət, tarixin vərdişi deyil. Bir ölkəni xilas etmək bir insanın işi deyil. Allah səni öz nuruna yaratmışdı Heydərimiz. Gəlişinlə yoxa çıxdım, mərmi yağış, balta külək. Gedişinlə ağlayırdı, yerdə insan, göydə mələk. Hələ yanan ocaqların istiliyi varsa demək, Allah səni öz nuruna yaratmışdı Heydərimiz. Heydər dedim coşdu gələm, cənnət məkan oldu sinəm. Heydər dedim sustu bulud, güldü günəş doldu sinəm. Heydər adlı zirvələrə, haqqa gedən yoldu sinəm. Allah səni öz nuruna yaratmışdı Heydərimiz. Bu torpağı, bu milləti canından da çox sevirdin. Ayağını basan yerdə baş üstünə gül bitirdin. Özün getdin öz xalqına, özün kimi oğul verdin. Allah səni öz nurundan yaratmışdı Heydərimiz. Yer topunun sir boxtası rəngsiz, donsuz göylərdədir. Xeyir dağın üstümüzdə ruhun sonsuz göylərdədir. Göydən gəldin göyə döndün, yerin onsuz göylərdədir. Allah səni öz nurundan yaratmışdı Heydərimiz. Ruhunuz şad, yeriniz rahat olsun. Çünki sizin oğlunuz və şanlı odamız bugün Azərbaycanı tamamladılar. Sizi unutmadık, unutmuruk və unutmayacağız. Allah rəhmət eləsin.